بسم الله الرحمن الرحيم. اللهم اجعلني فيه من المستغفرين، واجعلني فيه من عبادك الصالحين القانتين، واجعلني فيه من أوليائك المقربين برأفتك يا أرحم الراحمين. 5. günün duası. İlahi, bu ayda məni günahlarının bağışlanmasını istəyənlərdən qərar ver. Öz salih və itayətkar bəndələrindən, özünə yaxınlaşdırdığın dostlarından et. Mehribanlığının xatirinə, ey mərhəmətlilərin mərhəmətlisi.